yerli şou-bizneslə nömrə 1 kimdir? Bu suala əvvəl əksəriyyət eyni bir cavabı verirdisə, son 10 illikdə bu cavabın konkret cavabı yoxdur. Çünki o qədər müğənni, o qədər fərqli təzdə oxunan mahnılar çıxdı ki, zövqlər tamamilə dəyişdi. Elə bu sualla şou nümayəndələrinə də müraciət etmişik. Gəlin görək, hər gün bir yerdə olan, bir-birinə can deyib can eşidən sənətçilər kimi nömrə bir görür. Müxbirimiz Elyar bir çox müğənnilərin fikrini alıb. Diqqətiniz isə sujetdə olsun. Şou biznes elə bir aləmdir ki, orada hər bir çıxış bir səs-küyə səbəb olur. Şou aləmində özünə nömrə 1-əm deyə məşhurların sayının isə hesabı belə yoxdur. Təbii ki, bu yerdə el gözü tərəzidir məsəli yerinə düşər. Kimin bir nömrəyə sahib olub-olmadığını isə əlbəttə ki, sadə tamaşaçılar bilir. Show News komandası isə hər dəfə olduğu kimi bu dəfə də şou əhlinə sorğu keçirtdi. Burada mənəm Bağdatda kör xəlifə deyib, sinəsinə döyənlər, ağzına küllü dovşan yerləşməyənlər, şou biznesdə istər ifası, istər səhnə davranışına görə kimi bəyənib nömrə 1 kimi görürlər. Elə ilk başlayaq hər çıxışı ilə qalmaqal yaradan. Bəstəkar, eyni zamanda əməkdar artist Elza Seyidcahandan. Şov biznesdə elə bir adam varmı ki, onu nömrə 1 hesab eləyəsir. Bu insan nömrə 1-dir şov biznesdə. Şov biznes deyəndə mən sənətdən nəzərdə tuturam ki, yəni əgər kimsə sənəti varsa, bir var ki, bu gün qazanır, bir də var ki, həmişə qazanır. Sənəti olmayan bu gün qazanır və sənəti olan isə həm bu gün qazanır, həm də həmişə qazanır. Şov biznesdə əsas sənətdir deyən Seyidcahan öz favoritinin adını açıqladı. Brilliant xanım Dadaşova, Nisa xanım Qasımova mənim üçün nömrə 1-lər. Yəni ki, kişilərdən Eyüb Yaqubov. Siz o nömrədə neçənci yerdəsiniz? Mən də ki, iki burada, iki burada, mən də onların ortasında, beşlikdə, hə, ortalarında. Digər əməkdar artist Tünzali Ağayeva isə Seyidcahandan fərqli olaraq nömrələrə üstünlük vermir. Ağayeva deyir ki, əsas keyfiyyətdir. Mənim üçün nömrə deyilən bir şey yoxdur. Mənim üçün keyfiyyətli artist var, peşəkar var və öz yerində olar. Hər kəs özünə görə sənətkardır. Xalq artisti Faiq Ağayev isə 5 nəfər insanı şov biznesdə nömrə 1 hesab edir. Hal-hazırda tələbatı olan və keyfiyyətli məhsul təqdim edən həmkarlarımdır. Keyfiyyətli deyəndə nəyi nəzərdə tuturam, bunu dəqiqləşdirməliyəm. Azərbaycan musiqisini əks etdirən mahnılardır. Yəni, yad nəfəsli, fars nəfəsli, bilmirəm, ərəb nəfəsli, lap belə olsun, türk və ya qərb nəfəsli musiqilər deyil. Bizim öz Azərbaycan musiqimizdir və yetərincə var, ad çəkməyəcəm. Azından 5 nəfər var, məndən başqa 4 nəfər. Müğənni Elariz Məmmədoğlu isə deyir ki, şou biznes sahəsində kişilər arasında yeganə nömrə 1 müğənni... Kişilərin içində mənə, xanımların içində Natavan Həbibi. Mənə qız, qana qız, qana bal. Əgər mən özümü nömrə 1 görmürəmsə, mən onda da bu işlə niyə məşğulam? Ona görə mən haqlı olaraq özümü nömrə 1 sayıram kişilərin içində. Xanımların içində də Natavan Həbibini sayıram. Natavan Həbibi biraz zəifləsə, Röyanı sayıram. Yəni, Natavan Röyadan daha çox üstünü görürsünüz? Yox, hərəsi ayrı-ayrı janrlarda, üslublarda oxuyur. Amma yəni, onları mən nömrə 1 görürəm. Röyanı da, Natavanı da. Fərqi yoxdur, hansının adını birinci çəkirəm. Onun fərqi yoxdur. Natavan da deyə bilərəm, Röya da deyə bilərəm. Və yaxud Röya deyə bilərəm, sonra Natavan deyə bilərəm. Yəni, onlar mənim üçün yaxşı müğənnilər sırasındadır. Bir nömrəlidir. Ayaz Qasımov, əməkdar artist Röya Ayxan haqqında bir bəhbəhlə danışdı ki, gəl görəsən. Mənim əlbəttə ki, öz favoritim var. Yəni, tamaşaçılar biraz fərqli düşünə bilər. Bugün xanımlar arasında nömrə 1 Röyadır. Çox istedadlı, zəhmətkeş xanım, çox böyük auditoriya, yəni çox böyük kütlə onu çox-çox sevir. Hər zaman gözəl rəqsi can alan, bəlbələ salan Röyaya. Səs
bəylər arasında? Respublikanın xalq artisti Faiq Ağayev. Rəqqas Ərenkanın şov biznesdə iki favoriti var. Biri xanım, digəri isə bəydir. Mənə bu sənətdə mənə dəstək olan bir xanımlardan Fatima xanımdır. Bir də Rəhim Rəhimli. Yəni Rəhim Rəhimli mənim üçün ən doğma insan, ən doğma məni belə əlindən tutub qaldıran insan, səhnəyə qaldıran insan Rəhim Rəhimlidir və mən hər dəfə ona həsrətlə baxıram və onun o səhnə sevgisini, onun o rəqsini. Həmişə də Rəhimə onu demişəm. Mən Rusiyada yaşayanda hələ mamaşa idim, balaca uşaqlarım balaca. Televizorun qabağında sırf Rəhimin verişinə baxdım. Və bir dəfə mən bacıma demişdim ki, mən bu verişə çıxacağam və mən Rəhimin yanında olacağam. Çünki mən doğrudan çox istəyirdim Rəhimi. Və o arzum da gəldi yerinə çatdı. Yəni mən özüm mətəl qalmışdım. Renka Fatiməni bir nömrə görsə də, Renkanın adı heç Fatimənin yadına belə düşmədi. Gəlin görək, Fətəliyeva nömrə bir kimi görür. Mədəniyyətdə ümumiyyətcə özünü aparmaqda mən hər zaman demişəm ki, bəylər sırasında çox hörmət edirəm o insana. Yəni bu biraz düşünərsiniz ki, mənim o insana nə suyum, nə çörəyim gəlir, amma mən hər zaman ona dəstək olmuşam. Çünki o danışanda mən şəxsən qulaq asmaq istəmişəm. Qulaq asıram da o insana. Çünki o insan danışanda elə bir kitabdır. Oxuma kitabı. Bu Faiq Ağayevdir. Azərbaycan xalq artisti Faiq Ağayev. Yəni ondan çox şey öyrənmək olar. Qadınlardan isə mən Tünzəli Ağayevanı sevirəm. Müğənni Türkan Vəlizadə isə ad çəkməkdən ehtiyat etdi. Çalışqan, özlərində işləyən, sənətini sevən, tamaşaçını hər zaman mahnılarla, işləri ilə qanə eləyən müğənni hər zaman birinci olur. Ya bu kimdir? Onu mən deyə bilmərəm. Çünki mən dedim, bax, hər tamaşaçının özünün pərəstiş elədiyi müğənni var və hər tamaşaçı üçün, hər kütlə üçün bir nömrə olan müğənnisi var. Ona görə mən adını çəkə bilmirəm, çünki digər tamaşaçılar inciyərlər heç vaxt elə. Nadir Qafarzadə isə daha fəlsəfi cavab verir. Dedi ki, kim hansı yerindədirsə, heç yerindən də tərpənməsin, elə olduğu yerdə də qalsın. Mən üçün nömrə bir elə hamıdır. Kim yaxşı ifaçıdırsa, kim yaxşı zövqli geyinirsə, kim yaxşı nümunədirsə, örnəkdirsə, yaxşıdırsa hər bir sahədə, o elə bir nömrə birdir. Çünki birində biri var, o bir şey yoxdur. Birinin geyimi gözəldir, ifası bərbatdır. İfası yaxşıdır geyimi, ona görə nömrə birlər yoxdur. Nömrə birlər, kim özünü harada görürsə, o yerində qalsın.